Bacı-qardaş Alın və Qiyam Məhəmməd əzələ distrofiyasından əziyyət çəkir. Onların qeyri-adi səfəri 2014-cü ildə IŞİD Suriyanın şimalında onların yaşadığı Əl-Həsə keşərinə doğru irəliləyəndə başladı. Anaları və kiçik bacı-qardaşları ilə birgə bu qaçqınlar ilk olaraq İraqa keçdi. Bir il sonra isə IŞİD-in daha böyük irəliləyişlər əldə etməsi onları dağlar aşıb Türkiyəyə qaçmağa məcbur etdi. Biz dağın başına çatanda iki at aldıq. Biri Əlil bacım üçün, digər isə bizim Əlil arabalarımız üçün. Onlar nəhayətdə ata bağlanmış şəkildə Türkiyəyə keçə bildi. Orada isə insan alverçilərinə 700 dolar ödəyib Yunanıstana aparan qayığa mindilər. Onların olduğu qayıqda 60 qaçqın var idi. Hər dəfə ətrafıma baxanda qayıqdan kənarda ağlayan körpələr, uşaqlar görürdüm. Bu çox çətin idi. Onlar Türkiyəni tərk etdikdən bir qədər sonra mühərrik dayanıb. 4 saat sonra isə Avropa İttifaqının patrol qayıqları onları aşkar edib və Yunanistanın Çiyis adasına aparıb. Bu, güc və möhkəmliyi əks etdirən qeyri-adi bir hekayədir. Bundan əlavə bu, Avropa ölkələrinin vətənlərində müharibə və təqibdən qaçan bu insanları təhlükəsizliklə təmin etməməsini göstərir. Məhəmməd ailəsinin Yunanistana gəlişi Avropa İttifaqı Türkiyə ilə bütün qaçqınları Türkiyə torpaqlarına geri göndərməsi ilə bağlı razılıq əldə edəndən bir neçə gün öncəyə təsadüf edir. Ancaq buna baxmayaraq onların Qərbi Avropaya yolu artıq bağlı idi. Məhəmməd ailəsi Afina ətrafında salınan qaçqın düşərgəsinə aparıldı. 6 ay sonra onlar hələ də həmin düşərgədədir. Yunanistan rəsmiləri Avropa İttifaqının yardımı ilə Yunanistanda ilişib qalan insanların yaşayış şəraitlərini yaxşılaşdırmalıdır. Amma ən nəhayətdə Avropa hökumətləri ölkələrinə daha çox qaçqın qəbul etməlidir. Hazırda Yunanistanda 60 min miqrant və qaçqın var. Avropada qaçqınlara qarşı müqavimət artdığı üçün isə Avropa İttifaqının təklif etdiyi yerləşdirmə layihəsi ləngiyir. Alın Məhəmməd vaxtını qaçqın uşaqlara ingilis dili öyrətməklə keçirir. Onun ailəsinin terrordan qurtuluşu xeyrin şər üzərində qələbəsini qeyd etsə də, onların səfəri hələ bitməyib. Vaşinqtondan Əzizə Göyçzadə, Amerikanın səsi.